Azərbaycanda sığorta bazarına nəzər saldıqda ötən illərlə müqayisədə yığılan sığorta haqlarının və sığorta ödənişlərinin həcminin artığını müşahidə edirik. Növbəti dövrdə sığorta növlərinin siyasının da genişləndirilməsi gözləniləndi. Gələcəkdə yaşa görə pensiya ödənişlərinə alternativ ola biləcək sığorta növü barədə məlumat verən Azərbaycan Sığortaçılar Assosiasiyasının ekspert qrupunun üzvü Şahid Mahmudzadə Oxaza müsahibəsində özəl pensiya sistemi barədə məlumat verib, aşağı görə əmək pensiyasına alternativ ola biləcək sığorta növü haqqında məlumat verə bilərsiniz. Əsasən, 2-ci Dünya müharibəsindən sonra əmək bazarında qıtlıqda olan bacarıqlı işçiləri cəlb etmək üçün şirkətlərin əlavə imtiyaz olaraq dövlət pensiyasından əlavə pensiya təklif etməsi ilə məşhurlaşmağa başlayan özəl pensiya fondları hazırda əsasən inkişaf etmiş ölkələrdə vacib vasitə sayılır. Qlobal səviyyədə bu fondlarda yığılan vəsaitlərin həcmi keçən il 50 trilyon ABŞ dolları üstələyib. Lakin bu sistem dövlət pensiya sistemini əvəz etmir, tam tərsinə insanların ahıl yaşda həyat standartını qorumaq üçün əlavə imtiyaz kimi verilir. Hazırda ABŞ-da fəal, yəni əmək fəaliyyəti ilə məşğul ola biləcək əhalinin 60%, Almaniyada 70%, Böyük Britaniyada 45% bu tip fondların xidmətlərindən faydalanır.